Zeynəb Xanlarovadan sonra ən bahalı zinət əşyaları geyinib də televiziyaya çıxan ikinci müğənni olmusunuz. Çünki yox, İlhamə xanımsa bunlar yaşlıca bilirəm ha, gənclər arasında yəni. Çünki Azərbaycan estradasına o dantelli paltarlar, o saç düzümü, o bahalı brilyantlar, sümbül, nə bilim o bunlar seplər, satlar, bunlar necə deyirlər, Nasfəri xanımdan gəl, Zeynəb xanımdan gəlib. Ümumi Siz də onu götürsək zinət sevmisiniz. əşyaları. Çünki siz onu görmüsünüz. Gözəl qadın olmusunuz. Arzulanan ifaçı olmusunuz. Yolunuzda çəpər olmaq, bu məhkəmə satılar yox ha. Hiss etmisiniz ki, çünki Nisa Qasımovanın da başına bunlar gəlib. Tolik aydın məsələdir ki, Olub Nasfəri xanım. üzdə olan adam, sevilən adam mütləqdir ki, mütləqdir. Bu, mən desəm ki, yox olmuyor, bu yalan olar. Onlar bilərdilər ki, Nasfəri xanıma şansı gəlib onlarla eyni statusda xalq artisti adı alacaq. Sizcə bilsəydilər onu eləyərdilər? Yox, elə mənlə eyni statusda xalq artisti adı alan sənət adamları da olur. Yox, sözsüz onlar ki. sizdən qabaq alıblar adlar. Hə. Amma sizi gözü götürməyib də. Hə, əlbəttə. Ağıllarına da gəlməyib ki, siz də açılsız xalq artisti olasınız. Əlbəttə olub da bunların üstündən mən gülə-gülə sənətimlə, başımı aşağı salıb öz işimlə, sənətimlə gülə-gülə keçmişəm. Hətta eşitdiyim o xoşa gəlməz sözlərə rağmen salam vermişəm, qucaqlayıb öpmüşəm, keçmişəm yenə mahnılarımı ifa eləmişəm. Tamam.